Bəli, hər vaxtınız xeyir olsun. Zəfər bayramının 4-cü il dönümü Laçında böyük təmtaraqla qeyd olunur. Əvvəlcə konsert proqramı həyata keçirildi və hal-hazırda Laçın səmalarında atəş və şanlıq davam edir. İstəyirəm həmin kadrları operatorum sizə təqdim etsin. Bəli, milli ruhda, vətənpərvərlik ruhunda musiqilər ifa olunur və Laçın sakinləri Laçın səmalarını izləyir. Bugün də Laçınlılar öz vətənpərvərliklərini birliklərlə nümayiş etdirirlər. Azərbaycan, sənə zəfər yaraşır. Əziz xalqım, sənə zəfər yaraşır. Zəfərimiz mübarək.